yoldaşının öz hissəsi əməliyyata götürən zaman Əhədağa Sultanov tərəfindən zədələnmişdir. Kanalımıza müraciət edən Saatlı rayonunun Mircəlal kənd sakini Hasil Tarverdiyev deyir ki, onun həyat yoldaşının Saatlı rayon mərkəzi xəstəxanasında baş cərrah işləyən Əhədağa Sultanov öt kisəsindən əməliyyat edən zaman zədələyib. Bundan bir həftə sonra yoldaşının səhhətində ağırlaşma olub. Daha sonra xəstəni Əhədağa Sultanov Bakıya tələbə yoldaşları olan 5 saylı xəstəxanaya yollayıb. Orada o əməliyyata götürülüb və bir neçə əməliyyat keçirib xəstə. Bu minvalla ona 15 min manat ziyan dəyib. Şikayətçi əlində olub qalanını da satıb yoldaşının əməliyyatına qoyduğunu, indi isə imkansız vəziyyətə düşdüyünü deyir. Və həkim Əhədağa Sultanovun səhlənkarlıq ucbatından ona dəymiş 15 min manat ziyanın ödənilməsini xahiş edir. Mənim problem Sultanov Əhədağa Mirağa tərəfindən deyil, şikayətim bildirirəm. Hal-hazırda o yaşar Saatlı rayonun mərkəzində. Orada cərrah, baş cərrah işləyir Saatlı rayonun xəstəxanasında. Mənim yoldaşımın öt kisəsi əməliyyata götürən zaman Əhədağa Sultanov tərəfindən zədələnmişdir. Əməliyyat edilərkən zaman zədələnmişdir. Gəldi, bir həftə sonra buraxıldı evə. Gəldi evə öcümə, qusuma, alergiya, həsadları baş verdi. Qarın nahiyyəsində su 7 litr su çəkdir. Təkrar Saatlı rayonun mərkəzi xəstəxanasına yollandı. Orada Sultanov Əhədağa Mirağalı tərəfindən bildirir ki, bu Suroçunu Bakıya getməlidir. Zəng vurdu tələbə yoldaşları, Surxay və Rauf Həkim. 5 nömrəli xəstəxana Bakı şəhərinə gecə çatdırıldı. Orada bildirdilər ki, xəstənin vəziyyəti çox ağırdır. Öcümə qusma ilə daxil ciyər zədələnməsinə daxil oldu 5 nömrəli xəstəxanaya. Orada Surosunu yenidən əməliyyata, açıq əməliyyata götürüldü. Oradan 60 gün qaldıqdan sonra oradan buraxıldı Saatlı rayonun Mircəlal kəndinə. Orada bir həftə sonra təkrar təzədən qaytarıldı 5 nömrəli xəstəxanaya. Orada bildirdilər ki, Bakıya diaqnostika mərkəzinə götürülməlidir. Yenidən qaytardıq diaqnostika mərkəzinə. Rauf Surxay həkim bizi yolladı diaqnostika mərkəzinə. Orada da yenidən dedilər ki, bu yenidən əməliyyat olunmuşdur lazer vasitəsindən. Orada da olundu. Oradan deməli, olunandan sonra, bıraxılandan sonra 3-4 ay sonra həmən fəsadlar başladı. Kürək ağrısı, öcümə, qusma, alergiya, qarına təzədən yenidən su yığıldı, qan düşmə, halsızlıq, baş gicəlmə. Yenidən həmən Bakı diaqnostika mərkəzinə yollandıq. Orada yenidən bildirdilər ki, yenidən lazer vasitəsindən əməliyyat olunmalıdır. Mənim şikayətim budur ki, Sultanov Əhədağa tərəfindən Mirağa oğul tərəfindən mən 15 min manat ziyan deyim. Malqaram, qızıllarım, yoldaşıma məxsus qızıllarım, 4 hektara yaxın torpaq sahəm, hamısını satmışam, indi heç nə imkanım yoxdur. Sizdən çox xahiş edirəm ki, mənə dəyən ziyan ödənilsin. Çox xahiş edirəm. Artıq dərəcədə. Yəni, mənim problemim budur. Həkimə də bildirirəm, həkim kömək eləsin, kömək etmir mənə. Deyir, get kim əməliyyat edib, dəyən ziyanı olunan. Ancaq ilk dəfə bu əməliyyat edəndə bunun qara ziyarım bizə dələnmişdir. Bunun ucubatından bir bilə miqdarda mənim pulum çıxıb. Sizdən çox xahiş edirəm bu məsələni işıqlandırın.